Məhkəmənin bugünkü məhkəmənin gedişi ilə bağlı nə deyə bilərsiniz? Hansı hallar baş verdi? Məhkəmənin gedişi ilə bağlı onu deyə bilərəm ki, əvvəl onu qeyd edeyim ki, çox təəssüf ediləsi bir haldır ki, yəni məhkəmə biz vəsadət vermişdi. Yəni ki, yalnız ittiham tərəfinin sübutları deyil, müdafiə tərəfində sübutların araşdırılmasına əlaqədar. Təəssüf ediləsi haldır ki, məhkəmə bu vəsadəti təmin etmədi və bununla da yalnız ittiham tərəfinin sübutların araşdırılır, müdafiə tərəfinin heç bir sübutu araşdırılmır. Bütün bunlara baxmayaraq, yəni məhkəmə araşdırması zamanı ittiham tərəfinin təqdim etdiyi sübutların tam saxta, qanunsuz olduğu öz təsdiqini tapdı. Verilən ittihamın əsassız olduğu öz təsdiqini tapdı. Yəni, ilkin olaraq, yəni təqsirləndirilən şəxsin həyat yoldaşı dindirildi və o zaman müəyyən olundu ki, təbii, həmin o pincək, yəni həyat yoldaşı həbs edildikdən sonra pincək, eləcə də Rövşənə məxsus olan digər, deməli, geyim paltarlar, deməli, yuğulmuşdur. Yəni qızı tərəfindən, ondan sonra da ondan istifadə özü də etmişdi, yəni pencəyin cibində də heç nə olmamışdır. Lakin, yəni məlum olduğu üçün polis əməkdaşları gəldikdən sonra isə oradan göstərən bükülü çıxmışdır. Bundan əlavə, yəni təqsirləndirilən şəxsin həyat yoldaşı göstərir ki, orada çəkiliş olmuşdur. Təhlükədə o düşmüşdür ki, o etiraz etmişdir, bildirmişdir ki, məhz mən gördüm. Falan konkret şəxs onun cibinə şey atdı. Buna baxmayaraq, yəni heç bir bununla bağlı heç bir tədbir görməmişdir. Eləcə də məhz həmin o çəkiliş protokolda öz əksini tapmamışdır. Yəni axtarış və götürmə haqqında protokol tərtib edilir. Orada aparılan bütün hərəkətlər öz əksini tapır. Həmin o çəkiliş öz əksini tapmamışdır. Hətta o çəkilişin çəkilməsini sonradan dindirilən polis əməkdaşı da və eləcə də iki hal şahidi də təsdiq etdi, göstərdi. Amma axtarış və götürmə haqqında protokolda həmin o çəkilişlə bağlı heç bir məlumat öz əksini tapmamışdır. Bundan əlavə, deməli, hal şahidləri dindirildi. Hal şahidləri dindirilərkən onlar çox ziddiyyətli ifadələr verdilər. Hətta onlar bildirdilər ki, həmin o bükülü açıldı, bükülün içərisində yaşıl, ota bənzər bir maddə çıxdı. Məlum olduğu kimi verən ittihamda isə göstərir ki, həmin o maddə geraindir. Gerain isə ağ, onu oxşar, belə götürən bir maddədir. Bu onu göstərir ki, hal şahidləri kənarda olubdur. Vaxtı bu metoda ciddi qanun pozuntularını həmin axtarış və götürmə aparılmışdır. Bundan əlavə hətta dindirilən polis əməkdaşı bildirdi ki, hal şahidi Nərman Nərmanov adına küçədən çağırılıb dəvət edilmişdir. Araşdırma zamanı isə məlum oldu ki, tamamilə Şamaxdan kənarda o taksi şoförü klient apararkən, yəni o saxladılıb, klient düşürdülüb və götürülüb, o aparılmışdır. Yəni bütün bu ziddiyyətli hallar nəticə etibarilə ona gətirib çıxarır ki, deməli, istintaq, aparılan istintaq hərəkətləri, toplanan ittiham edici materiallar tam qanunsuzdur və həmin o axtarış və götürmə haqqında o protokol əslində sübut qüvvəsi olmayan bir materialdır və sübutlar siyasından çıxarılmalıdır. Yəqin ki, biz məhkəməyə bu barədə də vəsadət verəcək, lakin bizim ehtimalımıza görə, yəni əvvəl verilən vəsadətlər, eləcə də prosesin gedişatında, yəni məhkəmənin müstəqil olmadığını və qanunlu qərar çıxarmayacağını təsdiq edən, yəni ki, əvvəlki o təcrübədən çıxış edərək bildirirəm ki, bu vəsadətlə təmin ediləcəyinə ümidimiz yoxdur. Lakin buna baxmayaraq, təbii, həmin o axtarış və götürmə haqqında protokolun sübutlasiyasından çıxarılması barədə vəsadət veriləcəkdir. Bundan da əlavə, yəni orada bir məqam da xüsusilə əhəmiyyət kəsb edir. Yəni protokolda hal şahidləri imza etmişdir. Qanunvericilərin hal şahidlərinə olan hüquq vəzifələri izah edilməlidir. Onlar hüquqlarını və vəzifələrini bilməlidirlər. Protokolun məzmunu ilə tanış olmalıdırlar və bundan sonra protokolu onlar imza etməlidirlər. Dindirmə vaxtı isə məlum oldu ki, onlar ilkin növbədə onlar hüquq vəzifələri izah edilməmişdir. Bundan əlavə onlar protokol oxunmamış, protokolun məzmunu bilmədən ora imza etdirilmişdir.